Bura Bakı-Şamaxı yoludur. Müşfiqabad qəsəbəsi ərazisindən keçən hissədə yerüstü keçid var və hamının tanıdığı məşhur yerüstü keçiddir. Şəhidlərimizin şəkilləri yerləşdirilən keçid. İşarəsi də qoyulub, hansı ki. Gəlmişik indi vətəndaşlar şikayət eləyib ki, keçiddə vəziyyət bərbad gündədir. Hər zamanki kimi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin gördüyü işin nəticələri ilə bağlı bugün daha yaxından tanış ola biləcəyik Müşfiqabad qəsəbəsi ərazisində. Keçid baxın bu formada pilləkənlərlə təmin olunub və yuxarısında lampoçkalar sınıb, lampalar sınıb, işıqlandırma yoxdur. Baxın. Və içəridən elə bir, bax mən hələ indi gəldim, bayaq havadaydıq da indi. İçəriyə daxil olduq. İçəridən elə bir iyi gəlir ki, burada niyə kimsə istifadə eləsin axı? Yəni, çox bərbad iyi gəlir. Biraz içəriyə keçək görək nə var, nə yox. Buradan gələn iyi təsəvvür eləsəz, baxın, bura kimlərsə öz ehtiyaclarını ödəyir. Görürsünüz, təzə ödəyiblər, sağ olsunlar. İfunət iyi gəlir içərdən, ifunət. Və təsəvvür edin ki, buradan kimsə keçib, yolun digər tərəfində evinə getmək istəyir. Bax. Görürsünüz. Siz buradakı iyi təsəvvür eləyə bilməzsiniz. Buradan elə bir iyi gəlir ki, bura bir girən, bir də girmək istəməz. Baxın, mən bu dəqiqə özümü necəsə çölə atmağı fikirləşdim. Buradan da bir vətəndaş gəlir. Baxın, buradakı bu vəziyyət, işıqlandırma yox, bir şey yox. Amma əlində fanar, çox biabırçı bir vəziyyət var burada. Əlində fənər məcbur olub buranı keçənlər olur ya da ki, keçə bilməyib. Yerüstü, yəni baxın buradan asfaltdan keçməli olur və özünü təhlükəyə atmalı olur. Neynəsin vətəndaş, ya o iyi çəkməlidir, məcbur, burnunu tuta-tuta ya necəsə, ya da ki, həyatın təhlükəyə atıb, bax bu vəziyyətdə yolu keçməlidir. Görürsünüz. Burada da sürət limiti neçədir bilmirəm. Maşınlar da saxlamır, qaynar ərazidir. Niyə saxlasınlar? Onlar üçün şərait yaradılıb. Yerüstü keçid yaradılıb. Vətəndaşlar oradan keçməlidirlər, amma oradan da elə bir iyi gəlir ki, vətəndaş oradan keçə bilmir. Qaranlıq, ifunət, bütün bunlar hamısı cəmaatı məcbur eləyir ki, elə buradan keçsin yolu. Geriyə keçməliyəm, çünki bizim maşınımız o tərəfdədir. Bu qoxunu çəkə-çəkə bir də məcbur geri qayıtmalıyam. Bütün keçid boyda insan nəfəsini tuta bilməz də hər halda. Mümkün deyil belə bir şey. Elə bir iyi gəlir ki, yəni buna dayanmaq çətin məsələdir. Üstəlik, bura sırf yuxarıya keçid hissəyə, yuxarı hissəyə çıxanda, yəni pilləkənləri keçəndən sonra vəziyyət daha da bərbadlaşır. Burada bizə şikayət edən vətəndaşlar, ərazidə yaşayanlar qeyd edir ki, bura bomjların, narkomanların məskəninə çevrilib əməlli başlı. Mən çox da kənarlara yaxın durmaq istəmirəm, çünki insanların o ehtiyaclarını ödədikləri o, nə bilim, nələrsə divarlar boyu süzülür. Üstəlik də bunun da üstündə bütün şüşələri boyda şəhidlərin də şəkli var ha. Buna baxmayaraq da bu əməli törədənlər də var. Bu əməli indi törədənlər bir yana da, indi bunları qoyaq bir kənara. Bu dövlət qurumları axı bununla bağlı nəsə etməlidir. İcra hakimiyyəti olsun, Avtomobil Yolları Dövlət Agentliyi olsun.
Bununla bağlı tədbir görülməlidir. İnsanlar bunu çəkməyə məcbur deyil axı. Bunu yaşamağa məcbur deyil axı. Sağa çıx. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.